Salam Azərbaycan, sabahınız xeyir olsun. 26 fevral tarixi həftənin artıq 3-cü günüdür və bugün Xocalı faciəsinin 22-ci il dönümüdür. Bununla qədər nəinki Azərbaycanda, Azərbaycan hüdudlarından kənarda da müxtəlif ölkələrdə bu faciənin il dönümü əlbəttə ki bir daha xatırlanacaq, anılacaq bu faciənin qurbanları nəinki özdə Xocalı, onların timsalında bütün 1-ci Qarabağ müharibəsi zamanı əlbəttə öz həyatlarıyla dalaşan və düşmən gülləsindən həlak olan insanlar yad ediləcək. Bizim də bizim əsas məqsədimiz Salam Azərbaycanda bir daha bu tarixi yada salmaqdır dostlar və ümumiyyətlə yaddan çıxarmamaq və ANS televiziyası Azərbaycanda yeganə telekanaldır ki və əlbəttə ki Azərbaycan Milli Televiziyası da bura daxildir, amma ANS-in həmişə müharibə mövzusunda müharibədə öz dəsti xətti var və dəsti xətti var və bəzilərinin fərqi var və biz səhər tezdən bu verilişi də veririk, danışmaq sözümüz də çoxdur, doludur sinəmiz də və dostlar, danışacağıq bu saatdə də. Belə və bəzən mən indi 203-0202 qaynar xətti zəng eləyir, bəzi şəxslər təşəkkür edirlər və sərxır. Əziz və Zeynəb Xanlarovadan deməli materialdan sonra dedilərimə görə bu mənim borcumdur. Bir jurnalist və eyni zamanda vətəndaş olaraq ümumiyyətlə, bəzilər deyir ki, Azərbaycanda söz azadlığı yoxdur və sərə və laxır yox. Mən sadəcə deyə bilərim ki, Azərbaycanda söz azadlığı var və bəzən biz nəsə danışanda, yəni bəzi jurnalist həmkarlarımdan fərqli olaraq biz burada heç kimi təhqir eləmirik, heç kimin şəxsi işlərinə qarışmırıq və olan faktlar barədə danışırıq. Və şəxsən mən deyirəm ki, yəni elə insanlar var ki, yəni xoşdurlar da bizdə bəzi azərbaycanlılar necədir? Otururlar Almaniyada, kofi yanında və başlayırlar oradan elə Azərbaycan barədə döşüyürlər, yazırlar. Elə azərbaycanlı olmaz. Ümumiyyətlə elə şəxslərə millətsiz deməli sənədi vermək lazımdır. Yəni millət yerində bir dənə balaca tire qoymaq lazımdır. Amma biz burdayıq, öz problemlərimizdir, özümüz həll eləməliyik. Bizdə elə millət vəkilləri var ki, doğrudan da insanların güzərandan xəbərdardılar. Onlar bilirlər, çalışırlar onları can yandırsınlar. Amma elələr də var ki, belə kefi damağında. Hər halda dostlar, davam eləyirik. Salam Azərbaycan, Aytən Səfərova ilə səhifəsi bu mövzuda da siz öz fikirlərinizlə bölüşə bilərsiniz. Hərəli isə Xocalı faciəsi Eləman Ələşrəf qızının materialı, xüsusi reportajı və sonra biz davam edəcəyik söhbətimizə. Əhalisi olan Xocalı Stepanakertdən 10 km cənub-şərqdə Qarabağ dağının silsiləsində və Ağdam-Şuşa-Əsgəran-Xankəndi yollarının üstündə yerləşir. Qarabağdakı yeganə aeroport da Xocalda idi və ermənilərin bu rayonu ciddi cəhdlə ələ keçirmək istəyinin arxasında da məhz rayonun bu cür strateji mövqəyə malik olması dayanırdı. Artıq 1991-ci il noyabrın 1-dən Xocalı tam mühasirədə idi. Azı 30-a yaxın erməni yaşayış məntəqəsi tərəfindən əhatə olunmuş rayona gediş-gəliş də indi ancaq helikopterlə mümkün idi. Dekabrın 23-də Xocalının Meşəli kəndi işğal edilir. Yeri gəlmişkən bu kəndin işğaldan biraz əvvəlki kadrları ANS-in qızıl fondunda saxlanılır. 1990-cı il dekabrın 7-sində hələ ANS kimi yox, Azərbaycan qəzetinin video əlavəsi kimi fəaliyyət göstərən Azərbaycan videonun çəkiliş qrupu operator Vahid Mustafayev, müxbir Mirşahinlə bu kənddə olmuşlar. Onlar Meşəliyə məktəblə bağlı şikayəti araşdırmaq üçün gəlmişdilər. Onlardan bir neçə ay əvvəl bu kənddə prezident Ayaz Mütəllibov da və o, əhaliyə söz vermişdi ki, yeni məktəb binası inşa ediləcək. Yəni, 90-cı illərin sonunda Meşələ cəmatı haçansa bu kəndi tərk edəcəklərini ağıllarının bir ucundan da keçirmir, əksinə məktəb haqqında düşünür. Prezident Mütəllibovdan kömək istəyirdilər. Prezidentinə nə deməkdir? Respublika prezidentinə onu deməkdir. Bizdən hörmətli Respublikada bizim eşkimiz yoxdur. Əgər hörmətinizin aşağı düşməsini istəmirsinizsə, sizə vəd eləyənlərin yaxasından tutun demək ki, bəs bunu demirsəm ki, sənə. Bir il sonra, yəni 91-ci il dekabrın 23-də isə Meşəlidə 27 azərbaycanlı öldürülür, kənd yandırılır. Xocalı aeroportunun komendantı Əlif Hacıyevin tapşırığı ilə könüllülərdən ibarət dəstə Meşəliyə köməyə gedir. Onların arasında Nazim İsmailov da vardı. O bu döyüşdə gicgahından yaralanır. Kəndə daxil olanda zirzəmi var idi, zirzəmidən əllərində qranat olan insanlar deyir ki, bizim son ümidimiz bu idi ki, əgər sizlər gəlməsəydiniz, bu qranatla ailəmiz, uşaqlarımızı bir yerdə partladıb öldürəcəkdik ki, biz ermənilərin əlinə düşməyək.
Meşəli xilas edilsə də 10 gündən sonra ermənilər yenidən bu kəndi ələ keçirirlər. 1992-ci il fevralın 11-də Malıbəylidə işğal edilir. Artıq hədəf Xocalı idi. Mehdi kənddən minamyotlarla atırdılar aeroportun özünü. Nuraqüqdan atırdılar. Biz de özümüz görürdük. Malıbəy hadisəsindən sonra Malıbəy ki işğal edilirlər. Ondan sonra demək olar ki Azərbaycan kəndi qalmamışdı. Bilirik növbə bizimdir. Fevralın 13-də Xocalıya sonuncu helikopterlə ərzaq gətirilir. Xocalı faciəsindən sonra telereportör Çingiz Mustafayev Xocalının keçmiş icra başçısı Elman Məmmədovdan müsahibə götürmüşdür. O deyirdi. Fevralın 23-də mən kəndin çörəkxanasında olan axırıncı un kisələrinin ağzını açdırdım. Hər ailəyə 1 kilo, 2 kilo hesabı ilə ailənin sayından asılı olaraq un payladım ki, uşaqlar acından ölməsinlər. 2 gün sonra Xocalıda uşaqlar öləcəkdi. Acından yox, acıqdan, nifrətdən, qəzəbdən öləcəkdi uşaqlar.